Sizin zəmanədə bizim qaçıb çıxıb var. Qabaq çıxıb çıxıb var. Mən səndə nə işim? Siz mənə deyirsiniz. Keçin başınızı. Keçin başınızı. Keçin başınızı. Keçin Bak əhlinə, harada qaçın? Keçin, keçin, keçin. Daha çəkiş eləyəm. Daha çəkiş eləyəm. Siz deyəcəm, indi sizin. Olmaz da, yığılışıb belə şey olmaz. Biz qoymursunuz prezidenti dəstəkləyə? Dəstəkləyə. Bəli. Biz burada, heç kəs burada, hamımız prezidentimizin arxasında duran insanlarıq. Sadəcə olaraq, bəzi vəzifədə olan şəxslər həm Azərbaycanın, həm bizi, həm prezidentin sözünə qulaq asmır. Prezident eşitməlidir ki, mətbuatın köməkliyi ilə ki, cəmaatın nə problemi var, nəyi var, qoymursun. Qoymursunuz ki, cəmaat sözünü desin ki, mətbuatda prezident öz gözü ilə görsün. Nazirlər yığılırlar sırayla iclasda, hamısı dovşan kimi əsirlər. Qapıdan çıxan kimi prezidenti bir dənə sözlə əməl eləmirlər. Eləmirlər. Çünki qorxmurlar bunlar, o qədər harınlayıblar. Nazirlər qoydu cəmaatı bu gündə. Bütün Azərbaycanın milyonları çıxdı Bakıdan. Gəmilərlə, paraxotlarla bizim pullar hamısı getdi burada. O qədər harınlamışdılar. Hamınız gözəl bilirsiniz, yoldaşlar. Biz aşağıdan çəkiliş eləmək istəyirik, qoymurlar. Burada çəkiliş eləmək. Niyə görə? Biz prezidentimizə güldən artıq söz demirik. Biz prezidentimizə sadəcə onu demişik ki, hörmətli prezidentimiz, biz sizi dəstəkləyirik, biz sizin arxamızdayıq. Zəhmət olmasa bizə yiyə çıxın, bizim arxamızda durun. Qabaqda seçkilər gəlir. Biz sizin, bu cəmat hamısı sizin arxamızdadır. Sizdən xahiş edirik, bizi arxa durun. Problemimiz Sovetskidir, qardaşım. Kompensasiyadır. Zülümlə bizi çıxardıblar. Diskimiz var bizdə. Orxan oğlu. Oğlum, da 15 kvadrata mənə 22 min pul verildi. Bir il mənim işimi uzatdı. Gəl qol çək, olmayacaq, heç ilə olmayacaq, heç ilə olmayacaq. Mənə qol çəkdirdi. Bir dəzdən sonra eşitdim ki, o balacaq kvadratları hamıya ev verilib. Məsmənə, heç məsmənə. Mənə 20 neçə minlə pulla məni yola saldı. Belə şey olar. Bəs mən o 20 neçə minlə mən nə almalıyam? Mənim ailəm, mənim oğlum, mənim gəlinim, mənim uşaqlarım. 20 neçə minlə insan yaşayar, mən bu yerdə mən yaşayırdım. Sovetskidə olmuşuq, orada böyümüşük. İki uşağım var, iki oğlum var, iki oğul anasıyam, tək qadınam, uşaqlarımı böyütmüşəm o məhəllədə, o xırda evlərdə. Min şükür deyirdik. Verildi. Biz atqaz eləmədiyi narazçılığımız nədən oldu? Kompensasiya verilmədi. Nəyə görə? Mənim iki dən oğlum var. Biri ev eşi ala bildi, otura bildi, ailəsi vardı. Mən kiçik oğlumla kirayədə indi qalıram. Biz nə tələb eləyirik? Biz hökumətin dalındayıq, biz İlham Əliyevin, Mehriban xanımın arxasında dayanmışıq. Biz onu ilə bərabərik. Ancaq bir şərtimiz var ki, bizim kompensasiya, bizim yerdə qalan pullarımızı versin ki, biz uşaqlarımıza bir gün ağlayaq. Belə olmaz axı. Yəni, yiyintilər çox oldu. Sovetski cəmadından yiyintilər köçə-köçdə o evin içindən ölçdülər. Halbuki damlardan ölçülməli idi. Təsəvvür eləyin ki, biz qəbula gedəndə sədrlik eləyərdik. Cahangir də Cavanşir. Mənə dedi ki, başa düşmürəm ki, sən Krisyatnikdən çıxıb gedib villada yaşamaq istəyirsən. Mən villa arzusunda deyiləm, sadəcə olaraq 14 nəfər ailə üzvü mən yığa bilmirəm bir yerə. Mənim ailəm, uşaqlarım qeydiyyatsız, təminatsız ailəmlər, nə sosial yardım ala bilirlər, nə bir kəlmə məktəbə lazım olanda sənət apara bilirik. Qeydiyyat yerləri yoxdur, nə qədər bu davam eləyəcək belə. Zorla, zülümlə çıxartdılar, daş töktülər təpəmizə qonşun evini, üstündəki evi söktülər qaldım altında. Zülümlə çıxdıq biz oradan, canımızı həmin ki qutardıq. Olmazaq bu boyda haqsızı. Gəlin, görək, gəlin. Mən az kvadratlar adına danışmaq istəyirəm. Burada 11 min alan var, burada 20 min alan var. Mən şəxsən 23 min almışam, 4 evladım, 10 nəvəm var. Hamısını
qeydiyyatdan çıxartdılar. Hamısını atdılar polis bölmələrinə. Onkoloji xəstə oğlum var, asma xəstəsiyəm. Gedib elə yerdə torpaq almışam, tikə də bilmirəm. 23 minə nə etmək olar 15 ailəyə? Hamısı deyir ki, qol çəkmişəm, mənə pul ver. Qol çəkmişəm, mənə ev ver, övladlar. Mən bunları necə bir yerə yığım? Üç əskər anasıyam. Ehtiyata buraxılıblar. Sabahlar müharibəsi canla başla gedəcəklər. Şəhid olmağa da razıdılar. Amma bunlara yaşay üçün yer versinlər. Mən tələb edirəm. 23 minə heç nə eləyə bilməmişəm. Hamımız küçələrdəyik. Ya mənə kompensasiya versinlər. Bütün az kvadratlar adından danışıram. Ya kompensasiya versinlər, ya da bir ev versinlər ki, mən uşaqlarımı ora yığım, orada yaşayım. Abrosa gəsin də altıncı gecə ilə söhdülər. Prezidentimiz gəlir sonra İlham Əliyev. Körpü salmağa. Məni uçurtdular evi, evdən köçə bilmədi. Nə kompensasiya verdilər, nə ödədilər. Ailəmdə iki dənə qrup əlil var. Birinci qrup, ikinci qrup. Vəsiqəm də var. Mən xahiş edirəm, mənim uşaqlarım bir propiskasız qalıb. Xəstə oğlandır, vırır, öldürür, özünü qayım, amma bu nə şəraitdir? Bizi propiska da eləmirlər. Xahiş edirəm, Sovetskidə xırda evlərimiz var. Bizə lazım pulu versinlər ki, mən o balalarımı təmin edeyim. Ali təhsilli adamam. Xahişim sizdən budur ki, mənə o balalarım küçədə qalmaz. Çox xahiş edirəm. Xanıma da hörmətimiz var. Xahiş edirəm, bizim səsimizə səs versin. Bəli, başa düşəndir. 6 manat, 7 manat gündə yol pulu vermək nə deməkdir? Biz də xanım söküntüdən çıxmışıq Mustafa Hospital. Mən bir summa ilə çıxmışam, 22 min summa ilə çıxmışam. Bizə qarşı böyük haqsızlıq olmur. Bu kompensasiyalarına bağlı da. Yəni ki, bu 15 il bundan qabaq Baysnə də verdilər 1500 kvadratı. Bizə də indi söküləndə 2018-ci ildə həmin pulu verdilər 1500-i. Pullar ötüşdü, devarvasiya oldu. Yəni ki, nəzərə alınmadı da bu. Evlərin üstü yazılmadı, kvadrata vurulmadı ola, evin altı hesablanmadı. Yəni ki, çox pullar keçirdi, haqsızlıq oldu. Bizim zamanın şikayətimiz oldu ki, bizim şikayətimiz nəzərə alınsın. Bizim kompensasiyalarımız verilsin. Xahişimiz budur prezidentimizdə. Mən pul verdilər. İndi sağ qeydiyyatsız yaşayırıq. Oğlum da özüm də. Qeydiyyatı yoxdur. Ev almışım. Birimiz şey, Aladağa, birimiz Qaradağa. Şəhərin göbəyində yaşaya yaşaya. Biz də şirin kompensasiya. Normal kompensasiya verilsin. Tamam, yaşasın. Şey bilməmiş. Evlərimiz çox qəzalı vəziyyətdədir. İndi gedib çəkiliş edə bilərsiniz, görə də bilərsiniz. Evlər uçur. Əməl bu gecə mən uşağımı götürüb küçəyə qaçdım. Kuxuna belədir. Cır, interesli bir səs çıxartdı. Gördüm ki, ev başladı aralanmağa. Uşağı götürdüm küçəyə qalxdım. Neçə ildə yaşayırsınız? İndi 2003-cü ildən orada yaşayıram. Bəs əvvəl elə pavilyonda? Yox, 2010-cu ildən başlayıb sürüşmə. 2010-cu ildən başlamağına baxmayaraq, dəfələrlə Nazirlər Kabineti, icra başçısı İlqar müəllimin o yalandan vədlər verdi. Axır çıxartdılar, yeri dəyişdilər. Yalandan yeri dəyişdilər, görə yer dəyişmədi. Bizə heç kim heç nə eləmir. Heç kim heç nə eləmir. Hamının sənədi var. İstəyir qupçası olan, istəyir bu dövlətdə torpağı satan sərəncamlar. Sabah durub mənə etdə nəsə tiksəm, avtomatik tökülüşümlər ki, heç nə tikmə, ha, bura sürüşmə zonasıdır. Amma gərginən ki, sürüşüb təpəmizə uçur. Heç kim heç nə eləmir. Heç kim heç nə eləmir. Çox bərbad vəziyyət. Fövqəladan rəyi də var ki, bu evdə yaşamaq olmaz. Təhlükəlidir, vətəndaşın qazı işığı kəsilsin, küçəyə çıxarılsın. Amma gəl kompensasiya verən yoxdur. Ki biz yaxşı çıxaqın, hara çıxaq? Deyir, ged öz vəsaiti ilə çıx. Vəsaitimizlə hara çıxaq? Öz vəsaitimizlə hara çıxaq? Özümüzün imkanımız var, dövlət iş verib mənə. Çəkə bilərsiniz, bu verib ki, olacaq. Özün yazısıdır, qəzalı yazıb. 2017-ci ildə ekologiya verib, çəkə bilərsiniz. 2017-də ekologiya veribdir. Bəli. Bəli. Kim çıxılsın? Amma orada heç nə yoxdur. Yəni ki, gündə elə yalana bir vədlərdir, verilir cəmaqda. Evin qupçasıdır, yəni çıxarışıdır. Yəni, nisəfələrlə gəlmişik bura. Prezident aparatına qəbul ediblər, vədlər verirlər. Nazirlər Kabinəti vədlər verir. Bizim yerli icra hakimiyyətimizdən İlqar müəllimin vaxtında getmişik, deyir Nazirlər Kabinəti vermişik, amma hamısı yalanlandı. Yəni ki, vədlər verir, amma orta işinə də yox. Təxmini bu saat hal-hazırda orada 40 ailədir. 59 ailə çıxarılıb. İndi 40 ailə var orada çıxarılası. Keçən il çıxarılıb. 2018-də çıxarılıb. 4-cü gün hamısı icra hakimiyyətinin qabağında saat 9-da. Yəni sabah yox bir sürü, bir də orada yığışırıq. Çünki icradan da çox şey asılı. Pulu Maliyyə Nazirliyi icraya göndərəcək ona görə. Maliyyə Nazirliyi göndərmək üçün bunlar indi işləyəcəklər. Çatacaq bu söhbət möhtərəm prezidentimizə. Oradan üzrə nəsə bir, bura əmir gələcək və yaxud nəsə bir şey. İnşallah, müsbət cavab aldıq. İnşallah, ümumiyyətlə. İnşallah. Sağ olun.